Herkese selam, yeni bir vloguma ve kanalıma hoş geldiniz kızlar. Bugün sizlerle yemeli içmeli bir vlog paylaşmak istiyorum. Sizi çok sevirəm, yaxşı ki varsınız ve sizlə bildiklerimi hem bölüşmek hem de sizlere güzel güzel vloglar çekip paylaşmak benim için çok çok hoşdur. Bugün ilk növbədə hazırlayacağım doğa. Benim yoldaşım doğa çok sevir. İlə hazırlaya da sizlə danışacağım. Keçən il, hansı ki 2020'nin karantin aylarındakı, inşallah 2021 çox karantinli keçməz ki, hələ ki belə düzdür, xəstəlik tam çıxmayıb, hələ yenə də dünyamızı əhatəsini alıb, amma ən azından karantinləri çox uzatmırlar yerli yersiz. Keçən il həddindən artıq 2 aydan bir, 3 aydan bir düzənli bir şəkildə karantinlər, təsəvvür edin ki, mən o qədər doğa bişirirdim ki, yoldaşım çox sevir. Ancaq bu il o qədər də çox bişirməmişəm, keçən ilə nisbətən. Amma ilə təzə girmişik. Allah təki salamatçılıq eləsin, Rəbbim hər birimizi qorusun, hər birimizin evinə bol rozu bərəkət yetirsin. Əsas olan halal rozu bərəkət yetirsin. İnşallah biz də ailəmiz üçün istədiklərini bişirək. Qızlar, mən doğa üçün olan hər bir şeyimi burada hazırlamışam. Burada da qatığımı hazırlamışam. Böyük bir qazanda hazırlayacağım ki böyük bir qazanda hazırlayacağım ki bol olsun. Burada demək 3 balon 750 gramlıq bankayla da, yəni tamat bankalarıyla bir 3 balon su qatıq götürmüşəm və 3 balon qatığa 1 balon su. Hansı ki göstərim qızlar sizə. Baxın, bu balonla bir 3 balon burada qatıq və bu balonla bir 1 balon su var. Hansı ki, mən belə deyim də, qramajı onu mənə mamam öyrətmişdi. Misal üçün, 3 balona 1 stakan, 1 balon su, 4 balona, belə deyim də, 2 balon su, yəni yarı hissəsi, yarı hissə su tökmək lazımdır. Hal-hazırda qatılığı məni qane edir. Bişdikcə də görəcəyik. Bunu hazırlayıb qoyun bişməyə. Daha sonra göyərtisini təmizləyəcəm. Burada demək ıslatmışam. Yuyub təmizlədiyim düyü var. İndi işıq düşürdü ya. Beləyim. İşıq düşür deyə tam göstərə bilmirəm. Qazanı kənara qoyandım, normal işə olacaq. Burada yuyub təmizlədiyim uzun düyüm var. Onu əlavə edirəm. Mən bu cür hazırlayıram qızlar. Kim necə hazırlayırsa yorumlarda yazsın. Daha sonra bunu bir qarışdırdım. Gecədən islatmış olduğum noxudlarım var. Əslində yoldaşım noxudlu doğanı çox sevmir, amma mən çox sevdiyim üçün mən də noxudu çox sevmirəm deyiş orasında. Noxudumun içərisində biraz mərcələr qarışıb. Mən ilə də doğa sevən deyiləm. Adətən hazırlayanda da yoldaşım üçün hazırlayıram. İçərisində noxud dəlavə edirəm ki, heç olmasa özüm də yedim. Daha sonra qızlar, burada bir xörək qaşığı un götürmüşəm. İçərisinə əlavə edirəm. Və burada da bir ədəd yumurta. Yumurtanı öncədən bir vilkayla qəşəng qarışdırım, çırpışdırım ki, içərisində də qarışdırmaq mənim üçün rahat olsun. Aha. Daha sonra bunu bir qəşəng bir-birinə tam qarışana qədər belə qarışdırıram. Daha sonra qoyacağım qazın üzərinə. Burada yavaş-yavaş qaynamağa başlayacaq. Tez bir şəkildə də demək göyərtimi doğrayacağım ki, tez keçin və bulamağa başlayayım. Mənim yoldaşımın birisi deyil. Mən həmişə bulaya-bulaya bişirirəm. Mən yəni evə də öyrənmişəm. Mənim yoldaşım deyirdi ki, mənim dedim doğanı qoyurdu üstə. Ara bir gedirdi, gəlirdi, qarışdırırdı. O cür bişirirdi. Amma mən öyrəşmişəm ki, belə etdikcə də kənarlar ağarır. Onu da hiç sevmirəm.
Ama mən öyrəşmişəm ki, doğanı bulaya-bulaya bişirməyə. Çünki düşünürəm ki, əsl dadı ondadır. Və çox xanımlar içərisindən spiçka dənəsi atır çürüməmək üçün. Mən bu vaxta qədər heç spiçka dənəsindən istifadə etməmişəm. Şükür Allaha hələ bir çürümə falan da olmuyor. İnşallah, bəlkə də olmaz. Aha, bunu indi qoyuram qazımın üzərinə qızlar. Orada biraz qaynamağa başlasın. Göyərtiləri doğradıqca da tez-tez ərimi saxlayıb qarışdıracağım yenədə. Qızlar, demək qazanımı qoydum qazımın üzərinə, orada qarışdıra-qarışdıra bişirəcəm. İndi keçirəm göyərtilərimi doğramağa. Mən sizə bir-iki şey haqqında danışacağım, daha sonra keçəcəm göyərtilərimi doğramağa. İlk öncə soğanlarımı sizə göstərim. Niyə soğanları öncədən qoydum ki, bunu sizə deyin, sonra keçin hazırlanmasına. Gördüyünüz kimi burada qızlar, soğanlarım var və ucuları pis gündədir. Ancaq mən bunu kəsmədim. Sizə bunu göstərmək istədim ki, siz də kəsməyin. Hansı ki, bu gördüyünüz ucular, yəni bunlar ən azından kəsilib atılmalıdır bu hissələr. Bu hissələri belə kəsib atır. Bunu öncədən kəsməməyimə səbəb odur ki, bunu mənə mamam demişdi, mən əvvəl kəsirdim. Daha sonra mənə dedi ki, bunu kəsib, yəni yuduğun zaman bunun içərisi, axı kəsilir, boş qalır. Bunun içərisinə su dolur və o həm soğanın dadını qaçırdır, həm də doğrayan zaman, yeyən zaman, yəni içərisinə su tökülür. Prob eləsəz görərsiniz ki, həqiqətən də elə. Ona görə də düzdür. Yuyan zaman, yəni silağa qoyan zaman o qədər də rahat olmur uzun-uzun. Amma yenə də o cür qoyuram mən. Çünki o cür qoyan zaman qızlar zərrə qədər içərisinə su dolmur. Yuduqdan sonra, yəni silağa qoyursunuz uzun-uzun. Daha sonra götürüb yuduqdan sonra götürüb içərisini, yəni bu uclarını kəsirsiniz. Sıxsanız görərsiniz ki, içindən heç bir zərrə qədər su çıxmır. Yəqin ki, nə dediyimi başa düşdünüz. İndi doğrayıram və mən keçən dəfə topluluqda yazmışdım ki, kim göyərtini, yox, topluluqda yazmışdım ki, qızlar, bəs mən göyərtini normalda vloglarımı izləyən daimi izləyicilərim bilir ki, mən bir neçə vlogumda da göyərti paylaşmışam. Daimi izləyicilərim bilir ki, mən suyun içərisində göyərtini bütöv-bütöv saxlayıram, yəni doğramadan. İçərisinə də, demək, tökürəm sirkə və saxlayıram. Daha sonra o tam ürəyimə yatana kimi bol suyun içərisində yuyuram. Amma mən bir neçə xanımlarda görmüşdüm ki, öncədən doğuyub, daha sonra yuyurlar. Mənə maraqlı gəldi, dedim, görəsən həqiqətən də mi, yəni, onda həqiqətən də mi rahat olur, təmiz, ən azası təmiz olur. Çünki qutab olsun, daha sonra, yəni, göyərtili yeməklər, doğa, bunlarda biraz uzun, yəni ki, təmizlənmək çox olur da göyərtili. Ona görə sual verdim, topluluqda yazdım ki, kim necə təmizləyir, o cür, yəni doğrayıb yuyan varsa, əgər rahatdırsa, yəni yazsın. Amma 99% qızlar, xanımlarım yazdı ki, bəs öncədən təmizləyirik, suda saxlayırıq, daha sonra yuyuruq. Demək, öncədən yuyub, daha sonra təmizləyirik. Qızlar, normalda da mən o cür edirəm və o cür həqiqətən də çox-çox dadlı, yəni təmiz olur. Sadəcə mən öyrənmək istədim, görüm, doğrayıb yumaq necə olar. Amma mən gördüm ki, elə xanımların əksəriyyəti mənim kimi edir. Bu cür təmiz-təmiz yuyub, daha sonra doğrayıb. Ona görə də düşündüm ki, çox xanımlar belə etmirsə, heç etmək olmaz. Amma bir neçə xanımlarda görmüşdüm ki, edirlər. İndi mən göyərtilərimi doğrayam, daha sonra keçək doğamızın digər hissəsinə.
Kızlar, göğertilerimi doğradım geçenek. Artık doğanın belediğinde katıfı kaynara düşüb. Yani kaynamağa başlayıb. İçerisine doğramış olduğum göğertimi əlavə edirəm. Kaynamağa başladıktan sonra karıştırıram. Tam bütün göğertimi əlavə etdikdən sonra daha sonra da göğertilerimiz pişənə qədər belə peşin karıştıracağım. Bulamaq deyirlər də ona. Peşin buluyuruq. Daha sonra da artıq doğamız hazır. Sonra koyacağım biraz soysun. Soyduqdan sonra da indi baxacağım nəyə yığım. Balonu yığmaq istəyirəm. Balona yığım, çünki artıq havalar istilənir. Balona yığıb koyacağım soyducuya. Oradan da yoldaşım ürəyi istədiyi vaxtlar götürüb oradan rahat-rahat içsin. Normalde elə edirəm. Və edəndə bəlkə də indi sizə görə çox görünər. Amma yəni bu bir günə bitmir də. Soyducuya qoyuram elə 3 gün, 4 gün, yəni ürəyimiz nə vaxt istəyir, elə də götürüb içirik. Belə deyim də sizə. Mən keçən il o qədər hazırlayırdım ki, uca az hazırlayanda tez-tez hazırlamalı, daha çox hazırlamalı olurdu. Misal üçün, bir qatıqdan, ya bilim, bir balon yarım qatıqdan hazırlamağa hazırlayanda onu da tez qurtarırdı 2 günə, 3 günə. Ona görə də daha sonra çox hazırlamağa başladım ki, yəni içilir. Onu çox da yoldaşım sevir. Mən əvvəl elə çox sevən deyildim, amma ucu tez-tez bişirəndə istər istəməz nəyi ki çox yeməyə başlayırsan, öyrəşirsən. Belə. İndi bunu bu fırlandıqca başım fırlanır. Geçən bunu qarışdıra-qarışdıra bişirin. Qoyun kənara. Keçin digər yeməyi hazırlamağa. Qızlar, doğam bişdi. Ay, bir geçen görünür. Hələ duzunu səpməmişəm. Mən duzu doğaya necə səpirəm? Görsünüz, isti buxar çıxır. Buxar çıxdıqdan sonra, yəni ilk istiliyi çıxdıqdan sonra mən duzunu tökürəm. Çünki o zaman doğanın, belə deyim də, nə qədər duzlu olub olmadığını daha dəqiq bilmək olur. Çünki isti olanda rahat içmək olmur. Ona görə də duz artıq ola bilər. Gözlüyüm biraz. İlk istiliyi belə geçən çıxsın. Hələ biraz tələsizsizsə dayanmadan qarışdıraq, istiliyi çıxsın. Daha sonra duzunu səpək. Bu da doğam. İlk yeməyim doğam artıq hazırdır. Qoyum kənara soysun. Qızlar, indi keçirəm manqal salatımın hazırlanmasına. Manqal salatı ən çox sevdiyim yay salatlarından biridir və xüsusən də kebabların yanında, toyuq yeməklərin yanında möhtəşəm olur. İndi ilk öncə demək göstərmək istəyirəm nəyi. Burada badımcanlarımı, acı suyu çıxması, acılığı çıxması üçün belə deşiklər atıram üzərinə. Daha sonra üzərinə su tökəcəm, biraz da duz tökəcəm ki, belə deyim də, bişirəndən sonra isti-isti olur və həm soymaq çətin olur, həm də acılığını çıxartmaq çətin olur. Ona görə də ilk öncə bu cür dedim acılığını çıxardıram. Daha sonra keçin bişirməyə. Baxın, çox rahat bir üsuldur. Çünki badımcanın acı suyu çıxmasa salatımız körlüyər. Burada da istifadə edəcəm yaşıl biberdən, bir dənə də qırmızı biberim var, bu bolqar biberi, ondan da istifadə edəcəm. Pomidor, daha sonra ağ soğan, bir də kişniş, bir də demək, nə qızlar, istifadə edəcəm yaşıl soğan. İndi duzunu tökün, doğam da artıq bişir, az qalır. Kaynamağa da başlayıb uşa. Hə.
Bunun suyunu tökürüm üzerine ve koyuram kenarda bir 5 dakika, 10 dakika bak. Kızlar, badımcan duzlu suda saxladım. Onu geçen, daha sonra yudum, təmizlədim, yani duzundan. İndi düzəcəm soba listimə və göndərəcəm 200 dərəcədə qəşəng pişənə qədər. Pişirib götürəcəm. Demək, mən istifadə edirəm badımcan. Normalda istifadə edirəm badımcan, yaşıl, demək, biber, pomidor. Ancaq yoldaşım şirin biber aldığı üçün elə onu da istifadə edəcəm. Ya da bunu ona mı istifadə edim? Toyuq bişirəcəm qızlar. Demək, daha sonra tərəvəz də qızartacağım. Ona görə elə bunu onda qızartaram, yoxsa bunda mı? Qaldım belə, hansı nedir? Nəysə, bunu da qoyum. Ya da onu da qoyum. Yox, hələ bunu da. Bunu da bişirəcəm. Dedim ki, elə tərəvəzlə bir yerdən. Bu, bir dənə ortalıqda qalmış biber. Ortalıqda qalmış biber niyə? Heç nə də bunda cızbız eləyəcək. Sən kebab eləyəcək, kebab. Nəysə. İndi bunu geçən göndərim qızlar. Daha sonra pişsin çıxsın. Daha sonra göyərtisini doğrayacağım. Sonra da soğanını, duzunu, istiyotunu. Onları belə deyim də tezləşdirilmiş şəkildə edəcəm. Duzunu, istiyotunu səpəcəm. Daha sonra da geçən qabıma qoyacağım. Qabımın da üzərini örtəcəm, göndərəcəm soyducuya. Çünki mangal salatı soyducuda qalanda, yəni isti-isti belə deyim də yemək ləzzətli olur. Soyducuda qalanda mühtəşəm olur və yanında da toyuq olsun, toyuq qızartması olsun, nə bilim digər, yəni ət qızartmaları falan çox, mən çox bəyənirəm. İndi bunu göndərim pişsin, daha sonra gəlsin. Qızlar, artıq tərəvəzlərim qəşəng pişib çıxıblar. İlk istiliyi çıxsın, qoyacağım kənara. İlk istiliyi çıxana qədər mən göyərtimlə soğanı doğrayacağım. Daha sonra tərəvəzlərimi doğrayacağım və qarışdıracağım. Qızlar, salatım hazırdır. Burada telefonumu zarətkaya qoymuşam. Demək, bir dənə qalıb duzunu, istiyotunu səpmək. İçərisinə biraz. Çox damca. İstiyot, qırmızı istiyot səpirəm. Biraz da duz. Daha sonra... Daha sonra qoyacaq soyducuya qəşəng burada tam özünü tutsun. Ondan sonra artıq yemək olar. Çünki havada istidir. Və bu salatı isti-isti. Mən şəxsən isti-isti sevmirəm. Biraz soyandı. Düzdür, kebabla edəndə isti-isti yemək məcburiyyətindəsən. Çünki kebab soyur axı. Amma belə digər yeməklərin yanında soyur
streç çox streç nədir? Streçlə bağlamayacağam qızlar. Çünki o zaman tamam havasız olacaq. Ona görə bir dənə pinqvin paket götürürəm. Bir də təmiz pinqvin paket. Bu cür. Çünki streçlə bağlayanda tam havasız olur. İndi bunu göndərirəm sobama. Soba nədir? Bunu göndərirəm soyuducuma. Qızlar, indi də keçdim. Burada yağım. Yağımı qoymuşam qızmağa, çırt-çırt qızır. Demək, tərəvəz və tərəvəz deyəndə ki, yəni ki, köklə, kabaçki, bir də toyuq qızardacam. Mən tərəvəz qızartmalarını həddindən artıq çox sevirəm, çünki çox-çox ləzzətli olur. Kabaçki ilə kökü qəşəng yumru-yumru doğradım. Toyuğumu da doğradım, təmizlədim, yurdum, dozladım, istiyotladım. İndi qızmış olan yağımın içərisinə düzürəm. Qazı söndürmüşəm, indi yandıracam qapağını örtdükdən sonra. Birinci toyuqlarımı bişirəcəm. Daha sonra da toyuqları götürəcəm tavadan. Keçəcəm tərəvəzləri bişirməyə. Tərəvəz qızartması bir yerdə çox-çox dadlı olur qızlar. Mən keçən yay inşallah bu yayda iləyəndə sizlərlə bölüşəcəm qazının altını yandırım. Badımcan, biber, kök hamısını bir yerdə bişirirdim. O qədər ləzzətli olurdu. Bugün də qəşəng ləzzətli kök və kabaçıqı qızardacam. Qızlar, kök qızartması hələ də yeməmişsizsə, istər sobada, istərsə də tavada mütləq hazırlayın. O qədər dadlı olur ki, mən şəxsini çox sevirəm. Qızlar, toyuğum qızardı. Qəşəng, indi bunu yığacam. Yığdıqdan sonra elə eyni tavaya çıxır-çıxırda qızarıblar. Elə eyni tavanın içərisinə kök və kabaçkini tökəcəm. Vamxoda qoyacam və onları da qəşəng bir yerdə qızardacam. Daha sonra, qızartdıqdan sonra da bunların hamısını birlikdə birləşdirəcəm. Yeni tavanın içərisinə əlavə edirəm. Qızarsın. Qızlar, sizə tərəvəz və yaxud da, misal üçün, yeməkdən doğranış qaydasına bağlı bir şey demək istəyirəm. Əgər bütün belə deyim, istifadə etdiyiniz ərzaqları belə standart eyni şəkildə doğradığınız zaman yeməyin görüntüsü də daha gözəl görünür. Misal üçün belə deyim, jülyen doğrayacaqsınızsa tərəvəzləri, əti də jülyen doğrayın, toyuğu da jülyen doğrayın. Jülyen yəni barmaq, uzun barmaq şəklində. Daha sonra daha belə yumru formada doğrayacaqsınızsa, indi təbii ki, bəzi tərəvəzlər var ki, doğramaq onları rahat olur. Bəzilərdə var ki, rahat-rahat forma, doğrasan da formasını itirir. Amma kök, kabaçki, kartoşka, daha sonra badımcan, bunlar elə tərəvəzlərdir ki, bunları doğradığın zaman demək, öz görüntüsü getmir. Ona görə də mən də gözəl görsənməsi üçün ikisini də elə yumru doğradım. İndi tamamın qapağını örtəcəm və qoyacam bişməyə. Sonra, bişdikdən sonra sizə son halını da göstərəcəm. Qızlar, indi sizə yeməyinin son halını göstərmək istəyirəm. Demək, kabaçqı ilə kökü bişirdikdən sonra yəni qızartdıqdan sonra toyuğumu da əlavə etdim içərisinə. Onları da 1-2-3 dəqiqə birlikdə bişirdim və yeməyim artıq hazırdır. Çox dadlı, möhtəşəm və kabaçqı ilə kök bir yerdə bişdiyi zaman üzərinə sarımsaq qatığı töküldüyü zaman o qədər dadlı olur ki,
Yəni heç nə toyuğa ehtiyac var, nə də ətə. Beynəkli yeməyim də artıq hazır. Salatım da hazır. Demək, doğan da hazır. Bizə nuş olsun. Allah hər kəsin ruzu bərəkətini bol eləsin. Halal versin oruzunu. Nə verir, nə cür az verir, çox verir. Fərqi yoxdur. Nə cür verir, yəni nə qədər verir versin. Əsas o da halallıqla versin. Mənim üçün əsas odur. Düşünürəm ki, çoxlarımız üçün əsas budur. Ramazan ayında tutulan bütün oruclarda, qılınan bütün namazlarda, edilən bütün dualarda qəbul olsun. İnşallah hər kəsin süfrəsi bol, bərəkətli olsun. Hər kəs, bütün xanımlar evində istədiyi hər bir şeyi rahat-rahat bişirsin inşallah. Düşünürəm ki, inşallah ki, yeməklərim, reseplərim xoşunuza gələr. Qızlar, bilirəm ki, hər birinizin evində bişən yeməklərdir. Sadəcə, ola bilər ki, nəyisə hansısa bir yəni hazırladıqlarından nəyisə xoşunuza gələr. İstəsəniz siz də prob edin. İndidən kim nəyi hazırlayırsa, kim bu vaxtı yemək yeyirsə, nuş olsun. Allah süfrələrinizi dolu eləsin həmişə. Belə. Burada yeməklərimin sonu. Qızlar, bu da yeməklərimin son halı. Bir servis etdim bu cür. Sizə də göstərmək istədim. Mən ümumiyyətlə böyük tarilkada yemək yeməyi çox sevirəm. Çünki rahat olur. Həm bu qədər yemək qoyulmasa belə, az yemək qoyulsa belə yenə də mən böyük tarilkaları daha çox sevirəm. Düşünürəm ki, o zaman belə daha dadlı gəlir yemək mənə nədənsə. Burada toyuğum var. Kabaçki kök, tərəbəz manqal salatı. Xiyar, burada da demək, doğanı qoymuşam. Qızlar, burada isə demək, çəkilişini etmədim hazırlanmasını. Çünki yorğunam həqiqətən də. Düşünün, belə deyim də, əgər bir işi normalda, misal üçün, yarım saatdə, bir saatdə görüləcəksə, vlog olan zaman, vlog çəkiləcəksə, onu videoya çəkirsənsə, həqiqətən də o iş 2 saat, 3 saatə qədər uzanır. Yəni, yarım saatlıq bir iş, 1 saatlıq, 2 saat, 1 saat yarımlıq iş ola bilir. Ola bilir, yox, olur. Ona görə də həm bişirdiklərim, bişirdikcə də çıxan qablar, eyni zamanda bunları çəkmək istər-istəməz yorur insanı. Sonda da burada umacılı pirok hazırlamışam, ancaq indi çıxartdım, istidi. Biraz soysun, biraz soyduqdan sonra kəsib sizə də göstərəcəm. Mən yeməyimi yeyim, kim bu vaxtı qəşən yemək yeyirsə, nuş olsun, ona piroqumu da sonda göstərəcəm və bugünlük burada vlogumu tamamlayacağım qızlar. Vlogumu bu cür istədim, belə yəni başqa iş gücü eltəmizliyi olmadan sadəcə yeməklə olmasını istədim. Sizlər üçün faydalı bir video olmasını istəyirəm. Sonda da piroqumu sizə kəsib göstərəcəm. Özünüzə yaxşı baxın. Yeni videolarımdan da xəbərdar olmaq istəsəniz, pulsuz bir şəkildə kanalıma abunə olun. Yazdığınız xoş sözlər üçün də, dualar üçün də Allah 1000 dəfə, milyon dəfə sizlərdən razı olsun və 1000 dəfə, milyon dəfə sizə o duaları geri qaytarsın inşallah. Növbəti vloglarımda görüşənə qədər özünüzə yaxşı baxın, hələlik. Qızlar, demək sizlə sağollaşmışdım. Bu çəkilişi edəndə, yəni piroqu kəsib göstərmək, bunları
sakit bir şəkildə edib, yəni bloqu artıq sonlandırmaq istəyirdim, amma düşündüm ki, resepti deməmişəm ki, kim istəsə yenə də, yəni nəyi ləsə bağlı piroqun sual verə bilər. Resept standart bildiyimiz macılı piroq reseptidir. Yumurta, qatıq, duru yağ, un, qabartma tozu və vanildən istifadə edirəm mən. Bir də şəkər. İlk öncə şəkəri, unu, yağı birlikdə umac edirik. Daha sonra içərisinə qatıq və yumurtanı, qabartma tozu və vanili əlavə edib. Belə deyim də, nə çox qatıq, nə də çox duru bir xəmir etməməliyik. Normal, bir az daha belə deyim də, çırpıcı ilə qarışdıran zaman bir az daha yoğun, bir az daha çətin qarışdırılan bir xəmir əldə edirik. Daha sonra mən borcam qabımda pişirdim. Siz böyük soba listində də pişirə bilərsiniz. Altını yağladım. Altını yağladım. Daha sonra qəşəng xəmirimi tökdüm və 180 dərəcədə öncədən isidilmiş yox qoydum. Daha sonra sobamı yandırdım və artıq piroqum hazırda çıxıb. İlk istiliyi keçdi, daha sonra doğradım. Ancaq belə qoymayacaq, çünki daha sonra üzəri quruyur. Ona görə də qurumaması üçün biraz keçdikdən sonra, hələ də biraz içərisində istilik var. Biraz keçdikdən sonra inşallah saxlama qabıma qoyub saxlayacağım. İçi tamamilə pişib, yumşaq. Çox əlləşdirmək istəmirəm. Sadəcə həm çox əlimlə oynatmaq istəmirəm, yəni piroqu, həm də ki, belə deyim də, həm də sizə göstərmək istəyirəm, ona görə də baxın. Üzərini də belə kəsim. Belə qızlar. Əslində bu cür sonlandırmayacaqdım. Susaraq, danışmayaraq kəsib sadəcə göstərəcəkdim. Amma deyim resepti də dedim sizlərlə bölüşüm. İnşallah həqiqətən yorğun olduğum üçün mən detaylı bir şəkildə hazırlanmasını da göstərmədim. Amma kim istəsə yorumlarda yazar, növbəti vloqlarımda sizlər üçün detaylı bir şəkildə çəkib paylaşalım. Bu qədər qızlar, hələlik, sağ olun.